Salam əziz şagirdlər. Bugün mən Azərbaycan dili 7-ci sinif dərsində olan yazı piktoqramdan hərflərə mətnini tapşırıqlarını izah edəcəm. Mən həmişə olduğu kimi bu dəfə də deyirəm, mən mətni oxumuram, yəni mətni oxusam vaxtı gedəcək. Sadəcə mən mətində olan tapşırıqları izah edəcəm. Yəni bir də onu qeyd etmək istəyirəm ki, mətninə aid olan tapşırıqlar, daha doğrusu mətində olan bütün tapşırıqlar tam izah olunur. İndi isə tapşırıq birə keçək. Söz və ifadələri müvafiq izahlarla uyğunlaşdırın. Burada bizə sözlər və ifadələr verilib və onların izahları verilib. Gəlin İlk sözümüz olan sivilizasiya sözünün mənasını araşdıraq. Sivilizasiya sözünün mənası cəmiyyətin müəyyən mədəni və mənəvi dəyərlərə əsaslanan tarixi inkişaf mərhələsi deməkdir. Yəni burada bu uyğun gəlir. Sonra piktoqrafiya sözünün mənası isə məlumatın rəsim və ya rəsim ardıcılığı ilə verilməsi deməkdir. Mifologiya sözünün mənası isə həyatın yaranışı, təbiət hadisələri və s. ilə bağlı inancları əks etdirən əsatirlər toplusudur. Sarkofag sözünün mənası isə müəyyən memarlıq üslubu və tərtibatı olan qəbir, tabut, kiçik sərdabə deməkdir. Burada bu uyğun gəlir. Mix isə bir yazı növüdür. Bu mix sözünün mənası isə gil və ya daş üzərində mix şəkilli cızıqlardan ibarət yazı üsuludur. Yəni, mixiyə də bura aiddir. Sonra, fonoqrafik yazı isə hər bir danışıq səsinin hərflərlə işarə edildiyi yazı növüdür. Yəni, burada bu uyğun gəlir. Sonra, tapşırıq 2. Verilmiş sözlərin hansı şəkillərə aid olduğunu müəyyən edin. Piktoqram şəkillər vasitəsilə, yəni şəkillər vasitəsilə, şəkillərlə ünsiyyət qurma üsuludur. Ona görə də bu daha çox A variant daha çox 4-cü uyğun gəlir. Yəni piktoqram daha çox 4-cüyə uyğundur. Sonra isə heroqlif. Heroqlif də yazı növüdür. Heroqlif isə yazı sistemində heca və ya səs bildirən fiqurlu işarələrdən ibarətdir. Bu isə daha çox birinciyə uyğun gəlir. Deməli, bura A uyğun gəlir, dördüncüyə A. Birinciyə isə B uyğun gəlir. Sonra, mix yazı isə birinci tapşırığımızda da var idi. Mix yazı kil və ya daş üzərində çizıqlardan ibarət olunur. Mix şəkilli çizıqlardan ibarət idi. Bu isə daha çox 3-cü uyğun gəlir. C variantı daha çox 3-cü uyğun gəlir. Fonoqrafik yazı isə danışıq səsinin hərflərlə ifadə olunmasıdır. Bu da 4-cüdür. Yəni fonoqrafik yazı isə 2-ciyə uyğun gəlir. Mix yazı isə 3-cüyə uyğun gəlir. Sonra keçək tapşırıq 3-ə. Aşağıdakı cümlələri mətnin müvafiq hissələrinə əlavə edin. Qədim Misir heroqlifinin sirrini 1822-ci ildə Fransız alimi Şampolyon aça bilmişdir. Bu,
cümləmiz daha çox ikinci abzasa uyğun gəlir. Hərflərin forması bu hərflərlə başlayan əşyaların təsvirini xatırladırdı. Bu isə dördüncü abzasa uyğun gəlir. 3. Gəmqaya rəsimlərindəki V şəkilli işarələrin günəş şüası anlamının uyğun gəldiyini güman etmək olar. Bu isə birinci abzasa uyğun gəlir. Yəni, birincisi uyğun gəlir. Milattan öncə 3-cü minillikdə Azərbaycanın cənubunda yaşayan əhali Minx yazı ilə tanış idi. Bu da 3-cü hissəyə uyğun gəlir. Sonra dil qaydaları. Yəni, 4-cü tapışıq dil qaydalarına aiddir. Deyir, bağlayıcılarda vergülün işlənməsi. Cümlədə bir çox bağlayıcılardan əvvəl vergül qoyulur. Mən bunu bu videodan əvvəl bağlayıcı haqqında ümumi məlumat vermişdim. Orada bağlayıcılarda vergülün işlənməsi qaydasına baxa bilərsiniz. Cümlədə bir çox bağlayıcılardan əvvəl vergül qoyulur. Göy guruldadı, amma yağış yağmadı. Burada ammadan əvvəl vergül qoyulub. Mən dözürdüm, çünki gələcəyinə inanırdım. Mən onu demək istəyirəm ki, amma, ancaq, lakin, hətta, fəqət, halbuki, ona görə ki, ondan ötürü ki, həmçinin, ha belə, o cümlədən, məsələn, yəni, bunlardan əvvəl bu kimi bağlayıcılar tək işlənən zaman, bunlardan əvvəl vergül qoymalıdır. Və ilə bağlayıcıları isə vergül işləmir. Yəni, və belə, daha doğrusu və ilə bağlayıcıları vergüllə işlədilmir. Sonra, ki və belə ki bağlayıcılarından sonra vergül qoyulmalıdır. Sonra deyir ki, burada, yəni ki, belə bağlayıcılarından sonra vergül işlədilir. Lakin, mürəkkəb bağlayıcılara aid deyil bu qayda. Yəni, bunlara aid deyil. Mötərizədə verilmiş sözlərə aid deyil. Sonra, mən istədim ki, öz istədiyim sənəti seçim. Gördüyünüz kimi burada vergül qoyulub. Sonra, indi ki belə oldu, gərək biz də yeni şəraitə uyğunlaşaq. Burada indiki işlənib və vergül qoyulmuş. Sonra, bir də bunu demək istəyirəm ki, təkrarlanan da-də bağlayıcısından sonra vergül qoyulur. Yəni, da-də bağlayıcılar əgər təkrarlanarsa, vergül qoyulmalıdır. Amma, da-də bağlayıcı tək işlənəndə vergül qoyulmur. Sonra, gah, həm, nə, ya, istər bağlayıcılarında birincidən başqa qalanlarından əvvəl vergül qoyulur. Məsələn, gah yağış yağırdı, da gah yağış yağırdı, gah külək əsirdi. Burada gah yağış yağırdı, vergül qoyulur, gah külək əsirdi, nöqtə. Belə olacaq cümləmiz. Sonra tapşırıq 4. Görənəkdə verilmiş cümlələrdə bağlayıcıları tapın və intonasiyaya görə vergülün yerini müəyyənləşdirin. Bu yazı növü, yəni məzmunun rəsimlərlə ifadə olunması elmdə piktoqrafiya adlanır. Burada vergül bu cümlə işlənib bitdikdən sonra qoyulur. Yəni bu yazı növü vergül, mən burada qoya bilməyəcəm. Çünki burada mən işləyə bilmirəm bununla. Bu yazı növü vergül, yəni məzmunu rəsmlərin ifadə olunması elmdə piktoqrafiya adlanır. Yənidən əvvəl vergül qoyulmalıdır. Məsələn, gəmiqaya rəsimlərində günəş təsvirlərinin çoxluğu Azərbaycanda günəşlə bağlı inancların geniş yaydığını göstərir. Məsələn, işləndikdən sonra mütləq vergül qoyulmalıdır. Sonra, hər bir işarə bir neçə cızıqdan ibarət olub,
töv sözü ya da ayrıca bir hecanı göstərir. Burada isə ya da işlənib, ona görə burada sözündən sonra virgül qoyulmalıdır. Yəni, bu sözdən əvvəl virgül qoyulmalıdır. Sonra tapşırıq 5. Dəftərinizdə nümunəyə uyğun cədvəl çəkin. Müvafiq xanalarda qeydlər etməklə qaydaların hansı cümlələrə aid olduğunu müəyyənləşdirin. Gəlin əvvəlcə biz cümlələri oxuyaq. İnsan yalnız bilmədiyi şeydən qorxur, biri isə adamı cəsarətli edir. Burada bağlayıcı isədir, isə bağlayıcısı işlənib. İndi isə gəlin variantları oxuyaq, aid olana baxaq. Burada təkrar olunan bağlayıcı yoxdur, isədir. Ona görə də burada olacaq D. Bağlayıcının iştirak etdiyi cümlədən əvvəl virgül qoyur. Gördüyünüz kimi burada isə bağlayıcısı işlənib və ondan əvvəlki cümlədən sonra virgül qoyub. İfadə yazmaq həm dinləmə, həm də yazı bacarığını inkişaf etdirir. Burada təkrar olunan bağlayıcı var. Təkrar olunan bağlayıcıdan əvvəl virgül qoyulub. Bu da ikinci də A variantına uyğundur. Hər kənd mənimlə yaxın dostdur. Bəzən fikirlərimiz üst-üstə düşmür. Bura isə C variantı uyğun gələcək. Sonra dördüncü. İnsanın ən böyük dostu da, ən böyük düşməni də onun təxəyyüllüdür. Bura isə B variantı uyğun gələcək. Burada düşməyib, ancaq mən buradan kitabdan oxuya bilərəm. Təkrar olunan bağlayıcıdan sonra virgül qoyur. Burada təkrar olunan bağlayıcı də bağlayıcısıdır. Gördüyünüz kimi təkrar işləyin və əgər da də bağlayıcısı iki dəfə təkrar olunubsa, birincidə virgül qoymalıdır, ikinci dəfə isə virgül qoymamalıdır. Burada B uyğun gəlir. 5. Elmin tərəqqisi, alimlərin kəşfləri və ixtiraları ilə müəyyən olunur. Burada Y variantı uyğun gəlir. Bağlayıcıdan nə əvvəl, nə sonra virgül qoyur. Yəni, gördüyünüz kimi bağlayıcı işlənib, ondan nə əvvəl, nə də sonra virgül qoyulub. Bura isə Y variantı uyğun gələcək. 6-cı cümlədə isə bağlayıcı olmadığı üçün variantların heç biri ona uyğun deyil. Tapşırıq 6. Virgülləri yerli yerində işlətməklə cümlələri dəftərinizə köçün. Ən etibarlı adamlara da oxumağa kitab verməyin. Belə ki, mənim kitablarımın tən yarısı oxumaq üçün alıb qaytarmadığım kitablardan ibarətdir. Burada belə ki bağlayıcısı işlənib, ondan sonra mütləq virgül qoyulmalıdır. Belə ki. Yenə də deyirəm, mən burada qoya bilməyəcəm. Belə deyəndə siz qoyun dəftərinizə. Belə ki, bağlayıcısından sonra virgül işlənməlidir. Adama elə gəlir ki, kitablar dərd çəkən insanlara təsəlli vermək üçün yazılmışdır. Adama elə gəlir ki, gəlir ki-dən sonra virgül qoyulmalıdır. Kim həqiqət atəşini söndürməyə cəhd etsə, ya saqqalı yanar, ya da boğa. Burada bağlayıcılar ya da və ya bağlayıcısı işlənib, İki dəfə təkrarlandığı üçün bura yasaqqalı yanar, virgül qoyulacaq. Buradan virgül qoyulacaq. Səhvi tapmaq, həqiqəti tapmaqdan qat-qat asandır. Çünki səhv lap üzdə olur. Həqiqət isə həmişə dərindədir.
Burada çünki bağlayıcısı işlənib. Çünkidən əvvəl vergül qoyulmadı. Sonra istəsək də, istəməsək də həqiqəti qəbul etmək məcburiyyətindəyik. Burada da, də, yəni də iki dəfə təkrarlanıb. Burada birincisində vergül qoyulacaq, ikincisində isə vergül qoyulmayacaq. Sonra dostluq da, düşmənçilik də bahar buludu kimi gah yağar, gah kəsər. Burada yenə da, də iki dəfə təkrarlanıb. Ona görə də yenə birincisində vergül qoyulacaq, ikincisində isə yox. Danışarkən əllərini hara qoyacağını bilməyən adam bu əllərlə ağzını örtsə, həm öz canını qurtarar, həm də biz xilas olarıq. Burada isə öz canını qurtarar. Yəni, burada həm bağlayıcı işlənib, iki dəfə təkrarlanıb, ona görə də biz burada vergül qoymalıyıq. Tapşırıqlarımız bu qədər idi. Ümidvaram ki, siz mənim izah etdiyim tapşırıqları başa düşmüşsünüzdür. Bugün yazı piktoqramdan hərflərə mətn tapşırıqlarını izah etdim. Tapşırıqlar yenə də dediyim kimi tam izah olunur. Əgər bu cür videoların davamını istəyirsinizsə, videoma like atmağı və kanalımıza da dəstək olmağı unutmayın. Hər birinizə uğurlar. Videonun sonuna qədər izlədiyiniz üçün də təşəkkür edirik. Çox sağ olun.